Öncə vətən deyib döyüşə atılanların sayəsində Azərbaycan qələbəni qeyd edir. Bugün zəfər yürüşünün iştirakçılarının, qazi və şəhidlərimizin sayəsində əldə etdiyimiz doğma torpaqlarımızın fədailərinə göstərilən dövlət qayğısından danışacağıq. Öncə ustalar üstündən hazırlanmış bir mişar aparatı idi. Ondan da yəni ki, bizim aparat yaxşı, düzgün işləmir. Bizdə sovet maşınları idi, indi müasir maşınlardır. Fərq eləyir, işimiz irəli gedir. Lazım olsa cəhbə bölgəsinə gedəcəm, öz avadanlığımla gedib orada qrup yaradacam. Heç nə itmir, heç bir şey itmir. Allah vətənimizə sağ olsun, dövlətimiz sağ olsun, prezidentimiz sağ olsun. Vətəndaşlar üçün qısa müddət ərzində xüsusi tədbirlər vasitəsilə öz dəstəyimizi yəni göstərəcək olaraq. Özünü məşğulluğa cəlb olunanlar arasında Qarabağ müharibəsi zamanı sağlamlığını itirmiş insanlar da var. Onların yenidən normal həyata qayıtması, əmək qabiliyyətlərinin bərpa olunması üçün bu məsələdə individual yanaşma prinsipi əsas tutulur. Bugünə qədər Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyinin tabeliyində fəaliyyət göstərən qurumun özünü məşğulluq proqramından yararlanan kifayət qədər insan var. Proqrama cəlb olunmuş vətəndaşlardan 2000-ə yaxını bu kateqoriyadan olan insanlardır. Bu barədə və prosedur qaydaları haqqında ətraflı məlumatı Dövlət Məşğulluq Agentliyinin İdarə Heyəti Sədrinin müavini Cəmaləddin Quliyevdən aldıq. Məşğul haqqında qanun 24-cü maddəsinə uyğun olaraq Qarabağ müharibəsi veteranları, ümumilikdə əlillər, qadınlar, gənclər və digər kateqoriyadan olan şəxslər özünü məşğulluğa cəlb olunanda yəni müəyyən imtiyazlara malikdirlər. Bu imtiyazlar içərisində Qarabağ müharibəsi əlillər də var. Onlar özünü məşğulluğa cəlb olunanda ilk növbədə, yəni növbəlik prinsipi əsasında cəlb olunmadan, onlar fərqli olaraq ilk növbədə həmin şəxslər cəlb olunurlar. Hazırda bugünkü günə kimi Azərbaycan Respublikasında özünü məşğulluğa cəlb olunmuş vətəndaşların 2000-ə yaxın vətəndaş bu kateqoriyadan olan şəxslərdir. Onların içərisində təbii ki, həm əlillər, həm Qarabağ müharibəsi əlilləri var. Biz bunlara uyğun olaraq da həmin şəxsləri iş növbədə özünü məşğulluğa cəlb edirik və onlara müvafiq prosedura uyğun olaraq təlimlərə cəlb edirik. Təlimləri bitirdikdən sonra həmin vətəndaşlar, həmin şəxslər müvafiq əmlakların alınması prosesi davam edir ki, onlara da əmlaklar təqdim olunur. Tanış olun, Əli Nəbiyev. Qazax rayonu Qızılhacılı kəndi ərazisində hərbi xidməti yerinə yetirərkən minaya düşüb. Bir ayağını itirsə də ruhdan düşməyib. Aldığı psixoloji və maddi dəstək sayəsində bugün öz işini qurub. Paralimpiyaçı olan Əli Nəbiyev bununla da özünə inamını 1-5 artırıb və özünün kiçik taxta sexində istifadə etdiyi köhnə avadanlıqlarla vidalaşıb. Biz 5 nəfər idik. Elə oldu ki, komandirin əmrini yerinə yetirirdik. O ərazidə elə bilən ki, bizim pasiyana gedib gəldiyimiz yol idi. O yolu gecə ilə erməni kəşfiyyatı mina qurmuşdular. Orada yaralandıq biz 5 nəfərlə. Ondan sonra gəldim, yaralandım. 50 qrupu verdilər, məndə sol ayağının amputasiyası oldu. Bilmirdim nə iş görəm. Dostlar dedilər ki, belə işlə məşğul olaq, meyvə işlə məşğul olaq. Belə meyvə ilə başladım. Sonra da yenə də o özüm teşikası olmuşam. Elə oldu ki, oxatma üzrə idman növünə yazıldım Paralimpiyada. İndinin özündə də Paralimpiyistəm, yəni ki, orada nailiyyətlərim də var. Öncə ustalar üstündən hazırlanmış bir mişar aparatı idi. Onunla da yəni ki, bizim aparat yaxşı, düzgün işləmirdi, kəsimlərimiz düzgün gedmirdi. Elə oldu ki, məşğulluğa müraciət elədim. Sağ olsun, onlar da öz köməklərini göstərdilər. Mənə belə bir aparat verdilər. Əvvəllər kurslar üsulla hazırlanmış avadanlıqlardan istifadə edən qazi Əli Nəbiyev artıq bu işi çox rahatlıqla görür. Çünki ona verilən avadanlıq vasitəsilə işi bir xeyli yüngülləşir. Allah.
1994-cü ildə Ağdərə istiqamətində gedən şiddətli döyüşlərdə bir qolunu itirən Rafiq Əliyevin isə normal həyata dönməsi bir az zaman alıb. Əli Nəbiyev kimi onun da köməyinə idman yetişib. Güllə atıcılığı ilə məşğul olsa da paralel olaraq həm də amputant futbol komandasının qapçısıdır. İş həyatına dönmək üçün özünü tam hazır hiss etdikdən sonra Rafiq Əliyev Dövlət Məşğulluq İdarəsinə müraciət edib. Onunla lazımı məsləhətləşmələr aparıldıqdan sonra Rafiqə köməkli göstərilib. Döyüşlərdən sonra elə oldu ki, birinci qapanmışdım özümə. Sonra bir sağ olsun, yaxşı dostlar, qardaşlar məsləhət gördü. Birinci getdim Paralimpiyaya, yazıldım. Paralimpiyada sağ olsun, qəşən qarşıladılar məni. Oranın elə bir yığma komandasının güllə atıcılığında məşğulam. Həm orada, həm də amutan futbol komandasına qapıcıyam. Ondan sonra sağ olsun, məsələ gördülər ki, məşğulluqdan iştirak eləməyə və yazıldıq və bizə aparatları təqdim elədilər. Planlarımız çoxdur, Allahın köməyindən sağlıq olsun, genişləndirmək istəyirik. Sağlıq olsun, inşallah Allahın köməyindən bir də imkan olsa bir genişləndirək, sağlıq olsun. Hamı kimi biz də sevinirik ki, torpaqlı alanda əlbəttə, biz orada can qoymuşuq, düzdür. Orada nə qədər qanlar tökülüb. İndi alınanda sevinirik biz də. Onların işə cəlb olunmasına xüsusi həssaslıqla yanaşılması bu sahədə uğurlu nümunələrin ortaya çıxmasına səbəb olur. Bir çox hallarda onlara yeni peşə də öyrədilir ki, bu da sağlamlığını qismən itirmiş insanlarda özgüvəni artırmış olur. Bu kateqoriyadan olan şəxslər, onlarla xüsusi yanaşma tətbiq olunur, onlarla xüsusi rehabilitasiya dövrü keçilir. Buna uyğun olaraq da həmin vətəndaşlar bu və ya digər aktiv məşğulluq tədbirlərinə cəlb olunurlar. Bundan başqa bizim qanuna uyğun olaraq digər aktiv məşğulluq tədbirlərimiz də həyata keçirilir. Bu kateqoriyadan olan şəxslərin işlə təmin olunması üçün müvafiq işə götürənlər seçilir. Ərazi məşğulluq proqramına uyğun olaraq. Bildiyiniz kimi, ərazi məşğulluq proqramları hər bir rayon üzrə hazırlanır. Burada hər bir rayon icra hakimiyyəti nəzdində fəaliyyət göstərən əlaqələndirmə komitələri fəaliyyət göstərir ki, həmin əlaqələndirmə komitələri vasitəsilə də işə götürənlər müəyyən olunur və həmin işə götürənlərdə kvota müəyyən olunur. O kvotanın 50% demək, əlillər üçün nəzərdə tutulur ki, bizim qeyd etdiyimiz Qarabağ müharibəsi veteranları, əlilləri həmin qrupa aid olur və bu aktiv məşğulluq tədbirinə həmin işə götürənlərdə işləmək üçün biz xüsusi göndəriş veririk və göndərişə uyğun olaraq həmin işə götürən həmin əlamları işə götürməlidirlər. 4 sezon, 3 sezon gündəyə olur. Birinci Qarabağ müharibəsinə könüllü yollanan Faiq Alxanov top mərmisi patlaması nəticəsində travma alıb. Müharibədən sonrakı illərdə ailəsini təmin etmək üçün ayaqqabı biznesi qurub. Daha sonra istehsalla məşğul olmaq istəsə də lazım avadanlıqları ala bilmədiyi üçün arzusunu həyata keçirə bilməyib. Məşğulluq proqramına qoşulan Faiq Alxanov da ona lazım olan avadanlıqlarla təmin olunub. Ondan sonra gəldi ailəmizin, uşaqların yanına. Təzədən sıfırdan başladıq bu işlə məşğul olmağa. Birinci satışla məşğul olmuşam. Sonra istehsalla məşğul olmuşuq və 96-cı ildən bu işlə məşğul olmuşuq, istehsalla. 96-da təxris olunmuşam, 96-cı ildən yəni ayaqqabı işi ilə məşğul bugünkü günə qədər. Əvvəl məsələn, bu detalları yonmaq əllə idisə, indi onu maşınla yonuruq. Sonra, orada maşinkalar veriblər, onlarda məsələn tikiş biraz çətindir, indi bunlarda dövrə tikişlər deyirlər, onlarda hasatdır tikmək belə. Yəni fərqləri çoxdur. Biri var, bizdə sovet maşınları idi, indi müasir maşınlardır, fərq eləyir, işimiz irəli gedir. O vaxtı mən hələ təxris olub gələndə deyirdim ki,
Yani bu gelecek nesil için bir problemdi kaldı. Yani bugün sevincimin həddi yoxdur ki, bu problem həll olundu. Bundan sonra gelen nesil bu problemi yaşamayacak. Sağ olsun Cənab Ali Başkomandan ve bizim hərbiçilerimiz, Allah şəhidlərimizi rəhmət eləsin, şəhidlərimizin valideynlər karşısında baş əyirəm, əllərindən öpürəm, ruhları şad olsun. Bu bizim cəbhə yoldaşlarımız da, hansı ki o vaxt şəhid olublar, onların da bu ruhları şaddır ki, torpaqlar azad olunub. Qurum rəsmisinin verdiyi məlumata görə, ümumilikdə ilkin dövrdə məşğulluq proqramına 1200 nəfər cəlb olunmuşdursa, 2020-ci ildə bu rəqəmin 12.000 nəfərə çatdırılacağı gözlənilir. Hazırda məşğulluq proqramından yararlanan 8900 nəfərdən 193-ü şəhid ailəsi, 212 nəfər isə Qarabağ qazisidir. Qeyd edək ki, aktivlərin imtiyazlı şəxslərə verilməsi proqramı gələcəkdə də həyata keçiriləcək. Biz bu proqramın həyata keçirilməsi vaxtı digər qurumlarla da əməkdaşlıq edirik. Bu qurumlar hansılardır? İqtisadiyyat Nazirliyinin Kiçik Orta Biznes Agentliyi, KOBİ Agentliyi və Sahibkarlığın İnkişafı Fondu, Kənd Təsərrüfatı Nazirliyi və digər Qida Təhlükəsizliyi Agentliyi qurumlar və bu kimi qurumlarla biz əməkdaşlıq edirik. İqtisadiyyat Nazirliyindən əməkdaşlığımız ondan ibarətdir ki, həm kiçik orta biznesin inkişafına gələcəkdə bizim təqdim etdiyimiz əmlakçılar vasitəsilə öz bizneslərini qurmuş və daha da inkişaf etdirmiş şəxslərə köməklik göstərmək, onların biznesinin inkişaf etdirilməsində dəstək olmaq. Bu dəstək nədən ibarətdir? İstər cüzəsil kreditlərin oraya təqdim olunması və digər kiçik orta biznesin aparılmasının daha da inkişaf etdirilməsi və bu istiqamətdə inkişaf üçün hansı dəstək, dövlət dəstəyi tədbirləri lazımdırsa, bu qurumlar tərəfindən həyata keçirilməsi, yəni qarşılıqlı əməkdaşlıq çərçivəsində həll olunur. Prezidentimizin Allah canını sağlıq etsin. Yəni bunun özü də böyük bir köməklikdir. Böyük bir köməklikdir. Sarban İskəndərov 1-ci Qarabağ müharibəsinin iştirakçısıdır. Haqqında danışdığımız məşğulluq proqramı çərçivəsində 3 aylıq peşə kursunu bitirib. İmtiyazlı şəxslərə verilən aktivlərdən yararlanaraq öz biznesini qurub. 1980-ci ildə mən Göyçə mahalından Ukraynaya getmişəm. 90-cı ilə qədər orada yaşamışam. 90-cı ildə buradakı müharibəni, Qarabağ müharibəsini eşidəndə mən oradan köçüb gəlmişəm vətənimə. Vətəni qorumaq üçün də getmişəm vətənimi müdafiəsində durmağa. Müxtəlif işlərdə işlədim, yəni vəziyyətlə əlaqədar. Son vaxtlarda biraz çətinləşmişdi, təbii ki, bu iş barədə işlər çətinləşmişdi. Mən sonradan elə bil ki, sənətlə məşğul idim bu sənətlə. Amma bu sənətdə elə bil ki, ehtiyacımı ödəyə bilmirdim. Yəni elə bir əlimdə bir şəraitim yox idi, avadanlığım yox idi. Sonra mən işsiz qalan müddətdə mən elə bir məşğulluq idarəsinə, Afşeron rayon məşğulluq idarəsinə müraciət elədim. Burada məni qeydiyyata götürdülər. Bir neçə dəfə də mənə iş təhlif elədilər. İşləmə uyğun olmadığına görə sonra elə bir ki, mən orada bir layihə dedilər var, belə bir layihə ki, necə deyim, o avadanlıqla köməkliyi eləmək üçün, Qarabağ veteranı kimi köməkliyi eləmək üçün məni ora qeydiyyata götürdülər. Mən kursa getdim və sonra mənə sağ olsunlar, verdilər bu avadanlığı ki, aləmi dolandıra bilim. Mənə elə gəlir ki, inşallah müharibəmiz qutardı, torpaqlarımız azad oldu, ola bilsin. Lazım olsa cəhbə bölgəsinə gedəcəm, öz avadanlığımla gedib orada qrup yaradacağım. Müharibədə sağlamlığını itirən insanlarla yanaşı, doğma torpaqlarımız üçün qəhrəmancasına şəhid olan iqidlərin ailələrinə göstərilən dövlət qayğısı da üst səviyyədədir. Qonaq olduğumuz şəhid Xoşbəxt Məmmədovun ailəsi övladlarının doğum günündə Kəlbəcərin azad olunması xəbərinə sevinməklə yanaşı, bugünü yaşadanlara da minnətdar olduqlarını bildirdilər. Şəhid ailələrinin ev problemlərinin həlli də önünə duran məsələlərdəndir. O gedib xidmət eləməli idi, ana torpağı qorumalı idi. Getdi. Həyat da belə gətirdi. İndi odur ki, onların qanı alındı. Başda İlham
Aliyev olmaq şərti ilə bütün qaziləri, bütün əskərləri Allah canlarını sağ eləsin. Şəhidlərin hamısının qanını aldı. Biz həmişə fəxr eləyirik ki, şükür Allah, ana torpağımız bizim övlətlər aldı, çatdırdı. Şəhid verməsə olmazdı, torpaq öz-özünə alınmazdı. Allah canlarını sağ eləsin hamısının, o oğlanların da, iyi de oğlanların da alır ki, bizə ki belə bayrağı qaldır deyil. Onda biz elə bir şey, ta ürəyimizə su səhvləyir, elə bir nətər oluq da, sevinirik ki, min dəfə elə bilir ki, o ki qanı alır, o elə bir bizi rahatlanırıq. Sağ olsun, min dəfə alxış eləyirik, indi biz də deyirik. Heç bir şey itmir. Allah vətənimizə sağ olsun, dövlətimiz sağ olsun, prezidentimiz sağ olsun. Qeyd edək ki, Qarabağ müharibəsində sağlamlığını itirmiş şəxslər və şəhid ailələrinin evlə təmin olunması üçün dövlət dəstəyi bundan sonra da davam etdiriləcək. Fürsətdən istifadə edərək buradan həmin şəhid olanlar rəhmətli, Allahdan rəhmət diləyirəm. Yerdə qalan bizim qazilərə də hansılar ki yaralanmalara şəfa diləyirəm, digərlərinə də öz həyatlarının qurması üçün uzun ömür, cansağlığı arz edirəm. Və Cənab Prezidentin bütün görüşlərdə, bütün yəni danışdığı öz çıxışlarında qeyd etdiyi kimi onlar bizim vətəndaşlarımızdır, onlar bizim, biz bundan sonra həmin vətəndaşların inkişafı üçün, həmin işğaldan azad olunmuş yerlərin dirsəldirməsi üçün əlimizdən gələni eləyəcək. Burada da təbii ki, Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyi olaraq Nazirlik tərəfindən xüsusi tədbirlər planı hal-hazırda hazırlanır və Nazirliyin tərkibi olan, tabiliyində olan qurum olaraq Dövlət Məşğulluq Agentliyi tərəfindən də xüsusi tədbirlər planı hazırlanır və işğaldan azad olunmuş yerlərdə bütün aktiv məşğulluq tədbirlərinin, o cümlədən özün məşğulluğun həyata keçirilməsi üçün xüsusi planlar hazırlanır və həmin o üç kateqoriyadan olan Qarabağ əlilləri, Qarabağ qaziləri, yəni iştirakçıları və şəhid ailələri, onlar üçün xüsusi proqramlar tərtib olunur. Onların özün məşğulluğunun təmin olunması ilk növbədə bunun üçün işlər aparılır. Həm qanunvericiyə müvafiq dəyişikliklər olunur, həm digər tədbirlər həyata keçirir və bu tədbirlər planı vasitəsilə bizim həmin vətəndaşlar üçün qısa müddət ərzində xüsusi tədbirlər vasitəsilə öz dəstəyimizi yəni göstərəcək olaraq. Vətənin hər daşı kəsəyi üçün canından keçməyə hazır olanlar arxalarında dağ kimi dövlətin dayandığından əmindilər. Bugünə qədər dövlətin həm mənəvi, həm maddi olaraq bütün gücləri onlar üçün səfərbər olmuşdursa, bundan sonra da belə olacaq. Obyektivə baxırdınız.